Hörmətli həmvətənlərimiz, azərbaycanlılar, seçkilərə getmək vacibdir. Seçkilərlə bağlı bir təklifim, bir məsləhətim və bir göstərişim olacaq. Seçkilərə gedin, istədiyiniz namizədi, seçdiyiniz namizədi seçin, ona səs verin və həmin bülletenin şəkilini çəkmək üçün ya videosunu çəkmək üçün özünüzlə smartfonlarınızı götürəcəksiniz. Niyə smartfonları götürəcəksiniz? Çünki biz bilirik ki, bu hakimiyyət bu seçkiləri saxtalaşdıracaq və biz meydanlara çıxdıqda həmin o videonu, həmin o şəkili sübut olaraq əlimizdə tutacaq. Və bunu siz qruplara, populyar video blogerlərə, TV-lərə, qəzetlərə və jurnallara göndərə bilərsiniz. Bunun hamısı sosial şəbəkələrdə dərc olunacaq və hakimiyyətin saxtakarlığı da həmin momentdə üzə çıxacaq. Bu mənim sizə bir məsləhətimdir. Çox sağ olun.